Naxçıvanda Arkos Holding-ə məxsus fabrika zavodlarda çalışan yüzlərlə fəhlə 3 gündür ki, tətil edir. Gündəlik Naxçıvan yazır ki, tətil edən fəhlələr 3 aydır maaş ala bilmədikləri üçün etiraz edirlər. Etirazçılar deyir ki, bu 3 ay ərzində xeyli borca düşüblər. Rəhbərliyi isə nə qədər müraciət etsələr də, nəticəsi olmayıb. Etiraz edənlərin hazırda təhdid edildiyi də deyilir. Təhdid edənlər bildirir ki, rəhbərlik onları polislə hədələyib. Arkos Holding-in əvvəlki adı Cəmi Qaya olub və Naxçıvan Ali Məclisinin keçmiş sədri Vasif Talıbovun oğlu Seymur Talıbovun nəzarətində olub. Vasif Talıbov vəzifəsindən getdikdən sonra şirkətin adı dəyişib və Türkiyəli iş adamı Emin Uçar rəhbərliyə gətirilib. Keçən ilin 22 dekabrında İlham Əliyev Naxçıvan Muxtar Respublikasına prezidentin səlahiyyətli nümayəndəsini təyin edib. Bu vəzifəyə əvvəllər Sumqayıt Texnologiyalar Parkı MMC-nin müşahidə şurasının üzvü Fuad Nəcəflini gətirib.